Qurum qeyd edir ki, rəsmi Çin Amerika hökumətinin bu cür qərar verəcəyini gözləyirdi və Pekin dövlətin və xalqın maraqlarını qorumağa hazırdır. Biz Amerikanı qəbul olunmuş birgə bəyanata uyğun şəkildə addım atmağa çağırırıq, deyə qurumdan bildirilib. Qeyd edək ki, Amerika iyunun ortasında Çin istehsalı olan mallara 25%-lik rüsum tətbiq edəcəyini bəyan edib. Ötən həftə Amerika nümayəndə heyəti ilə görüşən Çinin baş nazirinin müavini Liu He tərəflərin ticarət müharibəsinə başlamayacağına, xidmət və malların Amerikadan Çinə tədarükünün genişləndirilməsinə dair razılığa gəliblər.